İkinci sual, deyilir ki, İslam alimləri gün batmayan və yaxud çıxmayan yerlərdə, mən bilmirəm, belə yer dünyanın harasında var. Daha dəqiq olsaydı sual, yəni o yerlərdə ki, uzun müddət gündüz olur, uzun müddət gecə olur. Bu daha dəqiq sual olardı. Namaz vaxtını ən yaxın gün çıxan yerdən götürməyi məsləhət görürlər. Onda belə bir sual çıxır ortaya. Allah bu yerlərin sakinlərini niyə fikirləşməyib ya onlardan xəbəri yox imiş? Xəbəri varsa, niyə Quranda bu barədə deməyib və yaxud sünnədə çatdırılmayıb ki, filan yerlərdə namaz və orucu belə tutun? Lap tutaq ki, bunu həll elədik bu məsələni. Bəs kosmos, Allah bilmirdi ki, nə vaxtsa kosmosa çıxacaq. Niyə qabaqcadan gün, ay çıxması, batması yerinə bir alternativ ölçü, vaxt verməyib? Demək, sualın cavabı belədir. Əvvəla, Allah Subhanahu Hud surəsinin 114-cü ayəsində buyurur: "Və aqimis-salate tarafayil-nəhar və zulafan minəl-leyl." Gündüzün iki başında və gecənin bir aləmində namaz qıl. Bu ayə dəlildir ki, namaz gecə və gündüzə görə təyin edilir. Gündüzün əvvəlində qılınan namaz var, gündüzün axırında qılınan namaz var. Sübh və zöhr namazları əvvələ, əsr, məğrib sonraya, işa namazında gecənin bir aləminə düşür. Bütün bunlar hamısı gecə və gündüz ilə hesablanır. Günün batması, çıxması və s. Demək, o sualda ki, Allah bilmirdi, niyə belə edir, fikirləşməyib və s. belə suallar, belə etirazlar etmək küfürdür. Olmaz. Buna görə tövbə etmək lazımdır. Lakin, yenə də sualın cavabını veririk ki, Allah Subhanahu bunu da nəzərə alıb. Bunu da nəzərə alır və hədislərin birində Peyğəmbər sallallahu aleyhi ve sellem bunu açıqlayır. Peyğəmbər sallallahu aleyhi ve sellem də əgər qeybdən nəsə deyirsə, qiyamətə yaxın baş verəcək hadisələrdən danışırsa, bu o deməkdir ki, Allah Teala ona xəbər verir. Yəni, bu da Allahın hökmüdür. Bu da Allahın hökmü sayılır. Və Peyğəmbər sallallahu aleyhi ve sellem nəyi deyirsə, onu qəbul etməyimiz zəruri və vacibdir. Allah Subhanahu Quranda buyurur ki, وَاَنْزَلْنَا اِلَيْكَ الذِّكْرَ لِتُبَيِّنَ لِلنَّاسِ مَا نُزِّلَ اِلَيْهِمْ Ən-Nəhl surəsi 44-cü ayə. Biz bu Quranı sənə nazil etdik ki, onu insanlara sən izah edəsən, başa salasan. Quranda deyilən hökmlər müxtəsər olaraq gəlib. Onun təfsilatını, təfərrüatını Peyğəmbər sallallahu aleyhi ve sellem verib. Diqqət edin, Peyğəmbər sallallahu aleyhi ve sellem sizin verdiyiniz sualla bağlı bir səhih hədisdə, hədisi İmam Muslim rəvayət edib. Deyir ki, Dəccal qiyamətə yaxın gəldiyi zaman 40 gün yer üzündə gəzib dolaşacaq insanları haqq yoldan azdırmaq üçün. Onun yer üzündə qaldığı günlərin bir günü bir il kimi, o biri gün bir ay kimi, o biri gün bir həftə kimi, yerdə qalan günlər adi günləriniz kimi olacaq. Yəni, bir il kimi, 365 gün, bir il. Yəni, bu nəyə dəlalət edir? Elə yer ola bilər ki, orada gecə olmur, ancaq gündüz olur. Uzun müddət. Bunu demək istəyir. Və sahabələr də bunu başa düşür. Dərhal görün, nə sual verirlər. Qulnə ya Rasulullah, fəlizəlikə li-yevmilləzi kəsənə. Ey, ya Rasulullah deyir, o bir il ki var, bir il, onun bir gününün bir ilə bərabər olması. Həmin gündə, diqqət edin, görün, nə sual verir. Ətəkfinə fihi salatu yevm. 5 vaxt namazı bir günün namazını qılsaq, bu bizə kifayətdir. Həmin o bir il sayılan gündə. Sahabələrin verdiyi suala bax. Gör, nə cür zəki insanlar idilər. Rasulullah sallallahu aleyhi ve sellem cavabında deyir, Lə, uqduru ləhu qadrah. Xeyr, bəs eləmir. Hər gün üçün
təxmini hesablayıb namazlarınızı qılın. Bu nə deməkdir? Bu o deməkdir ki, yaxın ölkələrdə olan vaxtlarla vaxtı hesab edib, gündəlik olaraq həmin ölkələrdə namazlar vaxtında hər gün qılınmalıdır. Bu izahı da İslam alimlərinin hamısı deyib, ittifaq edib bu izahda. Yəni, bu izahda heç bir şək, şübhə yoxdur, ixtilaf da yoxdur. Allah Teala da Quranda Ənbiya surəsinin 7-ci ayəsində görün nə buyurur? Fəsəlu əhlə zikri in kuntum la ta'lemun. Bilmədiyinizi bilənlərdən, yəni elm əhlindən soruşun. Biz də elm əhlinin bu haqda dediklərinə baxırıq, bu hədisin izahına baxırıq və nəticədə bu qərara gəlirik. Demək, sonda bir dənə haşiyə çıxdınız, məsələyə heç aidiyyəti yoxdur. Kosmosdakılar necə hesablasınlar vaxtı? Kosmosda tamam başqa vaxt ola bilər, ümumiyyətlə vaxt olmaya bilər və s. Bu sualda azacıq da olsa məntiq var, amma doğru sual deyil. Bəli, kainatdan kənarda məkan və zaman məfhumu yoxdur. Lakin kosmosda olanlar, ora çıxanlar, həmin o raketin içində olanda hansı vaxtla, hansı saatla hərəkət edir, iş görür? Əlbəttə ki, dünyada olan həmin o 24 saatla. Ona görə belə sual vermək yersiz, mənasızdır. Çünki ibadətə aidiyyəti yoxdur. İbadətə aid olan namazdır, orucdur. Onu da Allah Subhanahu Quranda buyurur ki, günəşlə, günəşin çıxması, batması, ayın görünməsi bununla təyin edirsiniz. Üçüncü sual verən adam deyir ki, əvvəllər din adamları seyidlər olub. İndi də var. İndikilərin sayı əvvəlkilərdən qat-qat çoxdur, amma heç birinin kəraməti yoxdur. Kəramət ona deyərəm ki, sağlamlığında problem olan adama dua edib, toxunub, əl sürtüb, onu sağalsın və ya qazanc yolu açılıb evlənmək istəyənin bəxtini açsın və s. köməkliklər etsin. İndi heç birində belə bir xüsusiyyət, kəramət yoxdur. Niyə? Demək, suala cavab verməmişdən əvvəl bildirim ki, ümumiyyətlə, xariqul adə, yəni gözə görünən, qeyri-adi, əcaib bir şey ki var həyatda. Bunlar 3 qismə bölünür. Möcüzə, kəramət, sehr. Möcüzələr düzdür, əvvəllər olub. İndi artıq ola bilməz, çünki möcüzələr ancaq peyğəmbərlərə xasdır. Peyğəmbərlərə Allah Subhanahu taala xas edib onu. Dənizin yarılmasıdır, ayın 2 yerə bölünməsidir, ölünün dirilməsidir və s. Necə ki, Musa aleyhissalam, İsa aleyhissalam, Muhammed sallallahu aleyhi və səlləm bu möcüzələri insanlara göstərib. İkinci, kəramətdir. Kəramət Allahın sevdiyi bəndələrinə nəsib olur. Hər zaman nəsib olub, indi də nəsib olur və gələcəkdə də bu olacaq. Kəramət nədir? Kəramət odur ki, mömin adam səmimi qəlbdən Allahdan nəsə istəyir. Allah da əgər onu münasib, məsləhət bilirsə, ona nəsib edir. Və kəraməti olan, yəni Allahın o sevimli bəndəsi ki var, Allahın sevdiyi bəndəsi. Allahın sevdiyi bəndəsi o kəraməti özü istədiyi vaxt, istədiyi kimi edə bilməz. Bunu gərək Allah istəməlidir. Və kəramətin sehirdən fərqi budur. Və kəramət yalnız mömin adama bəxş edir Allah Subhanahu taala. Sehri isə kafir adamlar edir. Kəraməti Allah istədiyi vaxt verir. Sehri isə sehr edən adam istədiyi vaxt özü edə bilir. Kəraməti olan adam heç vaxt özünü reklam etmir, göstərmir. Ki, mən filan vaxtı, filan, belə edə bilərəm, belə eləyəmişəm, belə. Onu heç vaxt reklam eləmir. Ancaq o bir işlə məşğul olan həmişə özünü reklam edir. Və bir də ən əsası, 4-cü fərqi kəramətlə sehrin, kəramətin qarşısını heç bir şey ala bilməz. Çünki Allah tərəfindən gəlir.
Amma sehrin qarşısını Allahın öyrətdiyi Quran ayələri, Peyğəmbər sallallahu aleyhi ve sellemin duaları qarşısını ala bilər. Özünüz də maraqlansaz görərsiniz ki, bu həyatda nə qədər bizim müsəlman qardaş bacılarımız həm özləri üçün, həm başqa müsəlmanlar üçün dua edib, məsələn, birisinin övladı olmur, dua ediblər, övladı olub. Yağış yağmır, dua ediblər, yağış yağıb. Ruzusu və s. hər sahədə o duanın nəticəsi olub və bu da həmin mömin adam üçün verilən kəramət sayıla bilər. Dördüncü sual deyir ki, namaz qılan yaşlı bir qadın yaşa dolduqdan sonra, çox qocaldıqdan sonra hicab örtməyə başlayır. Bəs onun cavan vaxtı açıq-saçıq gəzməsinin günahı necə olacaq? Allah onu bağışlayacaqmı? Sualın cavabı belədir. O böyük günaha görə tövbə edibsə, Allah subhanahu teala onu bağışlayacaq. Və Allah subhanahu teala Zümer surəsində 53-cü ayədə buyurur ki, Qul ya ibadiyəl-ləzīnə əsrafu alə ənfusihim, lə təqnətu min rəhmətilləh, innəllaha yəğfiruz-zunubə cəmiə. Qullarıma mənim bu sözümü çatdır. Ey nəfslərinə zülm etmiş qullarım, Allahın rəhmətindən ümidinizi üzməyin. Allah bütün günahları bağışlayandır. Yəni, tövbə etsəz, nəinki bu günahı, hətta şirki, küfrü də Allah subhanahu teala bağışlayır. 5-ci sual deyir ki, evliliyim gecikir, maddi imkanım zəifdir, subaylığıma görə də günaha düşmək istəmirəm, günahlarım arta bilər. Xahiş edirəm, buna dair mənə bir dua öyrədəsiniz. Xüsusi bir dua ki, o dua ilə Allaha dua etdikdə Allah subhanahu mənə yardım etsin. Demək, Furqan surəsinin 74-cü ayəsidir. Ərəbcə açıb bu ayəni oradan əzbərləyə bilərsiniz. Ayədə müminlər dua edib deyirlər. Rabbənə həblənə min əzvacina və zürriyyətinə qurratə a'yunin və cəalnə lilmuttəqinə imamə. Ey Rəbbimiz, bizə gözümüzün ağı qarası, yəni sevimlisi, əzizi olan zövcələr və övladlar nəsib et. Və bizi doğru yola, insanları doğru yola yönəldən, müttəqiləri doğru yola yönəldən rəhbərlərdən et. Yəni, öndərlərdən et. Bu dua ilə dua edin Allah, Allah sizə kömək olar. İnşallah. 6-cı sual deyir ki, sizin məzhəbinizi bilmək olarmı? İslamı məzhəblərə bölmürəm, sadəcə müşahidələrin, müxtəlif məzhəblərin nümayəndələrinin, kişilərinin müxtəlif saqqal formalarının olması və bunu bilən insanları elə saqqala əsasən hansı məzhəbə aid olduqlarını təyin etməkdir. Öncədən təşəkkür edirəm. Demək, əvvəla qeyd edək ki, İslamda məzhəb, təriqət, firqə deyilən bir şey yoxdur. Bu sonradan meydana gəlib. Allah Quran-ı Kərimdə bunu qətiyyətlə qadağan edir. Ali-İmran surəsinin 103-cü ayəsində Allah buyurur: "Va'tasimu bihablillahi cemi'an və la təfərraqu." Allahın ipindən, yəni dinindən, Qurandan, sünnədən möhkəm yapışın və firqə olmayın. Başqa bir ayədə də Allah Subhanahu taala deyir ki, Həcc surəsinin 78-ci ayəsində: "Huve semmakumul muslimine min qablu və fi hada." O sizi bu kitabda da, yəni Quranda, əvvəlki kitablarda da Tövrat, İncil, Zəbur və bizim bilmədiyimiz neçə samavi kitablar hamısında müsəlman adlandırıb. Yəni Adəm əleyhissalamdan indiyə qədər və bundan sonra qiyamətə qədər nə qədər din əhli, təvhid əhli, Allaha şərik qoşmayan insanlar varsa hamısı özünə müsəlman deməlidir. Firqə olmamalıdır. Və diqqət edin, Fussilet surəsinin 33-cü ayəsində Allah Subhanahu nə buyurur? وَمَنْ أَحْسَنُ قَوْلًا مِمَّنْ دَعَا إِلَى اللّٰهِ وَعَمِلَ صَالِحًا وَقَالَ إِنَّنِي مِنَ الْمُسْلِمِينَ. Allahın dininə dəvət edən, salih əməllər edən və həqiqətən mən müsəlmanam deyən kimsədən daha gözəl söz kim deyə bilər? Ən gözəl söz, mən müsəlmanam deməklə kifayətlənirik. Başqa adları götürməklə, ixtilaf salmaq müsəlmanlar arasına bu bizə yaraşmaz. Və xüsusilə qeyd edim ki,
Saqqal saxlamaq Peyğəmbər sallallahu aleyhi və sələmin bizə buyurduğu əmrdir və onu kim necə saxlayırsa, yəni Peyğəmbər sallallahu aleyhi və sələm deyir ki, mən sizə nəyə əmr edirəmsə, bacardığınız qədər onu yerinə yetirin. Kim necə saxlayırsa, biraz az, biraz çox, bu özünün işidir, özü məsuliyyət daşıyır. Ona görə özü cavab verəcək. Və onun saxladığı o saqqalın azına, çoxluğuna görə nə məzhəbini, nə təriqətini, nə firqəsini təyin etmək düzgün deyil. Müəyyən etmək olmaz. 7-ci sual, bəziləri deyir ki, Allah istəsə böyük şirk edib, o üzrə ölən adamı bağışlayar. Bu cümlə doğrudurmu? Demək, umumən bunu demək doğru deyil. Çünki bilərəkdən Allaha şərik qoşmağı Allah Teala bağışlamır. Ən-Nisa surəsinin 48-ci ayəsində Allah Subhanahu taala buyurur: "İnnallaha la yaghfiru an yushraka bihi və yaghfiru ma dun zalika limen yasha." Allah ona şərik qoşulmasını əsla bağışlamır. Bundan başqa günahları istədiyinə bağışlayar. İstədiyinə. Yəni istəsə bağışlayar, istəsə cəhənnəmdə ona əzab verdikdən sonra, cəzasını tam çəkdikdən sonra cənnətə daxil edər. Zumər surəsinin 65-ci ayəsində də görün, Peyğəmbər sallallahu aleyhi və səlləm Allah Teala nə buyurur? وَلَقَدْ أُحِيَ إِلَيْكَ وَإِلَى الَّذِينَ مِنْ قَبْلِكَ لَئِنْ أَشْرَكْتَ لَيَحْبَطَنَّ عَمَلَكَ وَلَتَكُونَنَّ مِنَ الْخَاسِرِينَ. Səndən əvvəlkilərə də, yəni bütün peyğəmbərlərə, sənə də belə vəhiy olunur. Əgər Allaha şərik qoşsan, əməllərin hamısı batil olar və ziyana uğrayanlardan olarsan. 8-ci sual, məsciddə imam təravih namazını 20 rükət qılır, lakin ilk 10 rükətdən sonra imama ara verir və biz bu zaman vitri birlikdə, yəni aramızdan birini imam seçərək qılıb tamamlaya bilərikmi məsciddə? Fikir verin, məsciddə sualını verir. Deməli, məsciddə imam olduğu halda ikinci cəmaat qurub namaz qılmaq qəti qadağandır. Bayaq dediyim ayəyə görə firqə olmayın və Peyğəmbər s.ə.v-in neçə hədisləri var. İmam məsciddədirsə, onun arxasında namaz qılınmalıdır, ya da məsciddə imamın arxasında namaz qılmayacaqsansa, evdə qılırsan. Bu da təravihə aiddir. Təravih namazına. 9-cu sual, təravih namazında axırıncı rükət eynən vitr namazı kimi qılınır. Deməli, təravih namazında elə gecə namazı kimidir. Eyni qılınır, heç bir fərqi yoxdur. Vitr də o ilə bərabər tamamlanır. Yəni, 2 rükət qılırsan, axırda 1 rükətlə tamamlayırsan. Yaxud hətta bəziləri, məsələn, 4 sonra 3 qılır. Bunu da icazəlidir, bunu da eləmək icazəlidir. Və sadəcə 1 rükət qılmaqla kifayətlənmək də icazəlidir. Peyğəmbər sallallahu aleyhi və səlləmin hədisi var Buxari və Müslimdə. Ayşə radiyallahu anh deyir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm 2 rükət, 11 rükət namaz qılardı. Yəni 10 rükət qılıb axırda 1 rükəti tamamlayardı. 10-cu sual, vitr namazından hər gün qunut duası oxumaq vacibdirmi? Yoxsa sünnədirmi? Deməli, sualın cavabı belədir. Nə vacibdir, nə sünnə. Yəni, Peyğəmbər sallallahu aleyhi və səlləm hər gün vitr namazında qunut duası oxumayıb, sahabələr də həmçinin. Bəli, Rasulullah sallallahu aleyhi və səlləm qunut tutub dua edib, özdə bəd dua edib. 70 sahabəsini, Quran əzbər bilən qariləri Məunə quyusunun yanında qətlə yetilən müşriklərin əleyhinə sübh namazından sonra bir ay dalbadal, yəni bir ay ərzində hər sübh namazında qunut tutub və bəddua edib onlara. Bəli, bu var. Bu da bundan nə aydın olur? Hədis İmam Buxarinin səhihindədir. Bundan o aydın olur ki, zərurət olduqda qunut tutub dua etmək olar. Müsibət gəldikdə və yaxud cihadda qələbə diləmək istəyirsən, Allahdan qələbə istəyirsən, qunut tutursan, dua edirsən. Bunu etmək olar, amma hər dəfə bunu davam etmək, sünnə olaraq fikirləşmək bu yanlışdır. Dua etmək istəyirsinizsə,
Səzdədə edin. Peyğəmbər sallallahu aleyhi və səlləm deyir ki, bəndənin Allaha ən yaxın olduğu məqam onun səzdədə olduğu halıdır. Hədisi İmam Müslim rivayet edib. Və bu halda istər fərz namazı, istər nafilə namazı, istər öz dilində, istər ərəb dilində və istənilən səzdədə dua edə bilərsiniz. 11-ci sual, məsciddə təravih namazından sonra imam vitr namazını məğrib namazı kimi qılır. Bu formada qılmaq icazəlidirmi? Yəni, belə başlar düşdüm sualdan ki, 3 rükəti dalbadal qılır. Salamsız, ancaq axırda salam verir. Bəli, icazəlidir. İmam Tirmizinin, Beyhaqinin, İbn Məcənin və başqalarının rivayet etdiyi səhih hədisdə xəbər verilir ki, Peyğəmbər sallallahu aleyhi ve sellem bəzən 4 rükət namazı qılar və yalnız son rükətində salam verərdi. Yəni 4 rükəti ardıcıl qılardı. Eləcə də 3 rükəti ardıcıl qılmaq icazəlidir. Və kim desə ki, bu fərz namazına bənzəyir, o yanılır. Belə ki, 3 rükətli namazda məğrib namazına bənzəmir. Çünki niyyət başqadır, bu bir. İkincisi də məğrib namazının 2 rükəti səslidir, 1 rükəti səssiz. Burada isə 3 rükətin 3-ü də səslidir. Yox, əgər desə ki, məsələn üçün 4 rükət dalbadal qılmaq fərz namazına, yəni zöhr, əsr namazına bənzəyir. Burada da yenə biz deyirik ki, niyyət başqadır və bir də burada ancaq sonunda salam verir, təşəhhüdü deyir və alimlər də bundan nəticə çıxarır ki, dalbadal qılırsan təşəhhüdsüz. Bəzi alimlər var, onlar qeyd edir ki, təşəhhüdü desən də yenə fərz namazına bənzəmir. Odur ki, belə qılırsa imam, burada heç bir qəbahət yoxdur. 12-ci sual, azandan sonra iqaməyə qədər yeyib içməyi bilərəkdən davam etmək olarmı? Deməli, səhurda, səhər-səhər, söhbət səhurdan gedir. Hədisdə deyilir ki, sizdən biriniz azanı eşitdikdə yeməyini tamamlasın. Diqqət edin, tamamlasın. Demir ki, iqaməyə qədər yeyib içsin. Tamamlasın. Ərəb dilini başa düşənlər bunu gözəl başa düşür. Ərəb dilində bunu alimlər, sahabələr də başda olmaqla başa düşüb və ona görə də azanı eşidəndə sadəcə olaraq qarşısında olan o yeməyi, bir neçə loxmanı yeməklə kifayətləniblər. Yaxud əlində qalan qabın içindəki suyu içib tamamlamaqla kifayətləniblər. Bu hədis də İmam Əhməd, Əbu Davud və digərlərinin rivayet etdiyi səhih hədisdir. Yəni, elə bir səhih hədis bilmirəm ki, orada deyilsin ki, iqaməyə qədər yemək içmək icazəlidir. Azan veriləndən sonra iqaməyə qədər bir 20 dəqiqə vaxt, 25 dəqiqə bəzən yarım saat vaxt gedir. Yəni, o vaxt ərzində yemək içməyin icazəli olduğunu mən bilmirəm. 13-cü sual, çimmək orucu pozurmu? Çimmək orucu pozmur. İmam Buxari və Müslimin hədislərində, rivayet etdiyi hədislərdə deyir ki, Peyğəmbər sallallahu aleyhi ve sellem səhər cənabət halında qüsl edər və orucunu tutardı. Bu nə deməkdir? Bu o deməkdir ki, axşam niyyət edir, sonra səhur edir, sonra, üzr istəyirəm ifadəmə görə, yaxınlıq edir, yatır, fəcrdən sonra oyanır, həmin halda, cənabətli halda, qüsl edir və orucunu tutur. Yəni, bunun oruca heç bir aidiyyəti yoxdur. 14-cü sual, İlk öncə qəza orucu tutulur, yoxsa şəvval orucu? İmam Müslimin səhihində Rasulullah sallallahu aleyhi ve sellem deyir ki, kim Ramazan orucunu tutsa, ardından da şəvvalın 6 gününü oruç tutsa, bir ilin oruç tutmuş qədər savabını qazanır. Sanki bir il oruç tutub savab qazanır. Hədisdən aydın başa düşülür ki, əvvəl Ramazan orucu tamamlanmalıdır, sonra şəvval orucu tutulmalıdır. Ardıcıl olmalıdır bu ki, həmin o savabı qazanaq.
15-ci sual, vitr namazını bir rükət qılmaq olarmı? Bəli, bir rükət qılmaq icazəlidir. İmam Abu Davud, Nəsai, İbn Məcə və digərlərinin rivayət etdiyi səhih hədisdə Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, kim istəsə 5 rükət, kim istəsə 3 rükət, kim də istəsə 1 rükət vitr namazını qılsın. Vitr namazını qılsın, bu o deməkdir ki, 2, 2, sonda 1, bu 5 rükət. 2, 1, bu 3 rükət və sadəcə 1 rükətlə kifayətlənmək, buna da bu hədisdə icazə verir Peyğəmbər sallallahu aleyhi ve sellem. Lakin əvvəldə qeyd etdiyimiz kimi xatırladıram ki, Rasulullah sallallahu aleyhi ve sellem daim 11 rükət qılıb. Əlbəttə ki, 11 rükət qılsaq daha əfzəl olar, lakin 1 rükət qılmaq da icazəlidir. 16-cı sual, xüsusilə Ramazanda təravih və vitr namazını məsciddə cəmaatla qılıb evə gəldikdən sonra gecə yarısı yenidən nafilə namazı qılmaq olarmı? Və bu namazı səsli qılmaq da əfzəldir, yoxsa səssiz? Demək, İmam Müslimin rahiməhullahın rivayət etdiyi hədisdə Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, qoy gecə qıldığınız namazların sonuncusu vitr olsun. Yəni, bu hədisdən aydın başa düşülür ki, sünnəyə uyğun, müvafiq olanı odur ki, sonuncu namaz vitr olsun. Lakin, əgər adam adət halına salmamaq şərti ilə vitri qıldıqdan sonra gecə məsələn yuxudan oyanıb namaz qılmaq istəyir, qıla bilərmi? Bəli, icazəlidir, qıla bilər. Amma əvvəlcədən niyyət etsin ki, vitri qılıram, sonra oyanıb 2 rükət namaz qılacam, 4 rükət namaz qılacam və bunu davamlı belə edəcəm, bu sünnəyə ziddir, müvafiq deyil. O ki, qaldı səslə və ya səssiz qılmaq. Peyğəmbər sallallahu aleyhi ve sellemin zamanında Abu Bakr As-Siddiq radiyallahu anhu gecə namazını səssiz qılırdı. Ömər radiyallahu anhu isə səslə, özü də uca səslə. Peyğəmbər sallallahu aleyhi ve sellem Abu Bakr As-Siddiq radiyallahu anhu deyir ki, biraz səsini qaldır. Ömər radiyallahu anhu deyir ki, səsini biraz aşağı sal. Yəni, orta səslə namazınızı qılın. Yeri gəlmişkən qeyd edim ki, bəzən görürsən ki, yalnız Quranla gedənlər, Quranilər, hədisi qəbul etməyənlər deyirlər ki, Quranda Allah Teala ayədə deyir ki, namaz qıldıqda səsini nə çox yüksək, nə də ki, səssiz qıl, orta səslə. Və bunu tətbiq etmək istəyirlər bütün 5 vaxt qılınan fərz namazlarına. Yəni, demək istəyirlər ki, günorta namazı da, əsr namazı da, məğrib namazının axırıncı rükəti də, ondan sonra işa namazının son 2 rükəti də, bunlar hamısı səslə qılınmalıdır və orta səslə. Bunlar əgər Quranın həmin ayəsinin təfsirini açıb baxsalar, görərlər ki, ümmət hamısı, istər əhli sünnə, istər əhli şiyə dəxli yoxdur, ümmətin hamısı ittifaq edib ki, bu 5 vaxt namaz bu cür qaydada qılınır. Sübh namazının 2 rükəti səslə, zöhr, əsr səssiz, məğrib 2 rükəti səslə, 1 rükəti səssiz, işa 2 rükəti səslə, 2 rükəti səssiz. Ümmətin ittifaq etdiyi bir əmələ müxalif olurlar. Səbəb, Peyğəmbər sallallahu aleyhi ve sellemin bu xüsusda rəvayət edilmiş, istər əhli sünnə mənbələrində, istər əhli şiə mənbələrində dəxli yoxdur. Rəvayət edilmiş səhih hədisləri inkar edirlər. Mən evdə tək başına təravih qılsam olarmı? Əlbəttə olar. Peyğəmbər sallallahu aleyhi ve sellem bir neçə gün gəlir məsciddə sahabələri ilə bir yerdə təravih namazını cəmaat şəklində qılır. Sonra evdə tək başına qılır. Yəni, deməyim odur ki, təravih namazını cəmaatla da qıla bilərsiniz, tək başına da. Hansını ürəyiniz istəyirsə, onu edə bilərsiniz. Yəni, burada öz seçiminizdir. 18-ci sual, Ramazanda toplu şəkildə, yəni bir yerə toplanıb, cəmaat şəklində Qur'anı xətm etmək icazəlidirmi? Suala biraz düzəliş verim. Təkcə Ramazan deyil, qeyri-Ramazanda da Quran oxumaq vacibdir. Və ən azı ayda bir dəfə onu xətm etmək Peyğəmbər s.ə.v əmr edib, vacibdir. İndi gərək sualın cavabına, cəmaatla Quran oxumağın, bir yerdə toplum şəkildə Quran oxumağın bir neçə halı var. Birinci halı, bir nəfər oxuyur, o birisi onu dinləyir.
Buna dəlil İmam Buxari və Müslimin rivayət etdiyi hədisdir. Peyğəmbər sallallahu aleyhi ve sellem Abdullah ibn Məsud radiyallahu anh'a buyurur ki, mənə Quran oxun da səni dinləyim. O da Ən-Nisa surəsini oxuyur. Peyğəmbər sallallahu aleyhi ve sellem də dinləyir və gəlib bu ayəyə çatdıqda "Keyfə izə ci'nə min kulli ümmətin bi şəhidin və ci'nə bikə alə həuləi şəhidə" ağlamağa başlayır. Hər ümmətdən bir şahid gətiriləcək qiyamət günü, yəni peyğəmbərlər. Peyğəmbər sallallahu aleyhi ve sellem isə bütün peyğəmbərlərə şahid gətirəcək Allah subhanahu wa ta'ala. Rasulullah sallallahu aleyhi ve sellemin fəziləti, üstünlüyüdür bu. Bu ayəni eşidəndə deyir ki, həsbukəl ən. Dayandırır onu və başlayır ağlamağa. İkinci hal, biri oxuyur, o biri dinləyir, sonra da həmin o dinlədiyi ayəni təkrar oxuyur. O qarşısındakı müəllim onun oxuduğunu yoxlasın. Buna müdərəsə deyilir. Yəni, öz aralarında bir-birinə oxuyub, oxuduğunu düzəltmək, yoxlamaq. Demək, İmam Buxarinin rahiməhullahın rivayət etdiyi hədisdə xəbər verir ki, Cəbrail əleyhissalam hər Ramazan gəlirdi, Peyğəmbər sallallahu aleyhi ve sellemlə bərabər Quranı təkrar edirdi. Yəni, Rasulullah sallallahu aleyhi ve sellem oxuyurdu, o dinləyirdi. Həmçinin sahabələr də belə olub. Sahabələr Peyğəmbər sallallahu aleyhi ve sellemə gəlib Quranı oxuyardılar, o da onlardan dinləyərdi. Hətta qəbilələrin müxtəlifliyinə görə o qiraətlər də müxtəlifdir, bilirsiniz. 10 cür qiraət var. Hər qəbilədən o qiraəti bir cür oxuduqda Peyğəmbər sallallahu aleyhi ve sellem hamısına deyirdi ki, doğru oxuyursan. Yəni, qiraət elə bilməyin ki, qiraət hansısa bir cümləni başqa bir cümlə ilə əvəz etməkdir. Yox. O, hərif dəyişiklikləridir və s. qiraətlərdir. Yəni, bu elmi mən çox dərindən bilmirəm, ancaq səthi olaraq deyə bilərəm. Məsələn, ehdinəs sirətəl müstəqim var, ehdinəs sıratəl müstəqim var, ehdinəs zirətəl müstəqim var. İncə sin, qalın sad və bir də za hərfi ilə olan kəlmə eyni kəlmədir, sadəcə olaraq qiraət fərqlidir. Məna da eynidir. Üçüncü hal, bir yerə toplaşır, biri oxuyur, dayanır, müəyyən qədər oxuyur, məsələn, yarım səhifə tutaq ki, bir səhifə dayanır, o biri davam edir. Yenə o da bir səhifə oxuyur, o biri davam edir. Beləcə, Quranı oxuya-oxuya xətm edirlər. Buna da alimlər icazə verir. Bu da İmam Müslimin rivayət etdiyi səhih hədisdə Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, o cəmaat ki, Allahın evindən bir evdə, yəni məsciddə, məsələn, hətta musallədə də olar, namazgahda, yığışıb bir yerə Allahın kitabını oxuyur öz aralarında. Onu bir-birinə sonra başa salır. Allah əmr edir, mələklər onlara əhatə edir. Onların qəlbinə Allah subhanahu sükunət nazil edir. Onların günahlarını bağışlayır və onları ad-ba-ad mələklərin yanında zikr edir. Həmçinin Dərimi rahiməhullahın rivayət etdiyi səhih rivayətdə xəbər verir ki, Ənəs ibn Malik bəzən ev əhlini bir yerə yığıb onlarla bir yerdə Quran oxuyardı. Hərəsi məsələn üçün bir səhifə, 2 səhifə, yarım cüz, necə rahatdırsa elə oxumaq icazəlidir. 19-cu sual deyir ki, səhər Ramazanda azandan 3-4 dəqiqə keçmişdi. Birdən yadıma düşdü ki, dərman atmalıyam. 1-2 qurtum su ilə dərmanı içdim. Və axşam azanına kimi orucumu tutdum. Orucum səhihdirmi? Demək, ümumi qayda budur. Fəcrin vaxtı yetişdikdən sonra bilərəkdən yemək və ya su içmək orucu batıl edir. Allah subhanahu teala Quran-ı Kərimdə Əl-Bəqərə surəsində buyurur ki, və kulu vəşrəbu həttə yətəbəyyənə ləkumul xaytul əbiyyədu minəl xaytil əsvədu minəl fəcr. Fikir verin. Sümmə ətimmus siyamə iləl-leyl. Deməli, bu ayədə xəbər verir Allah subhanahu teala ki, fəcrin vaxtına qədər, dan yeri sökülən vaxta qədər yeyin, için. Fəcr daxil oldu, qutardı, dayandırmaq lazımdır. Ondan sonra gün batana qədər oruç tutun. Bu əmrdir. Bu məsələdə istisna hal var.
İstisna hal nədir? Bu da yəni ayədə olan istisna deyil, hə? İnsanların qoyduğu o təqvimdəki istisnadır. Baxırsan ki, bir təqvimdə məsələn bir vaxtı, tutaq ki, saat 6-dır. O biri təqvimdə 7-yə işləmiş 2-3 dəqiqə, 5 dəqiqə məsələn fərq var. Və təqvimlərin hansının doğru, hansının yanlış olduğunu qəti qərar verə bilmirsən, dəqiq bilmirsən. Və biraz gec olan təqvimə uyğun 3-4 dəqiqə keçib, həmin vaxtda sən o dərmanı atmısan su ilə. Onda qayda budur. Oruc səhihdir. Lakin qəlbində əgər şübhə varsa, bir daha o orucun qəzasını tuta bilərsən. Və mən bunun tərəfdarıyam. Niyə? Çünki o təqvimlər arasında ən tez qoyulan vaxt ki var, onunla getmək daha ehtiyat baxımından daha yaxşıdır. Yəni, məsələn, 3-4 dənə təqvim var. Biri deyir saat 6, o biri deyir saat 7-yə işləmiş 10 dəqiqə, o biri 20 dəqiqə, o biri 7-nin yarısı. Saat 6-da olan təqvimi götürmək, yəni yarım saat yeməsən, içməsən, heç nə olmaz sənə. O tez olanı götürəsən ki, ehtiyat baxımından. Yəqin biləsən ki, artıq orucun vaxtında dayandırdın. 20-ci sual, Ramazanda Quran oxuyarkən səhifə sayına önəm verək, yəni tez bitirməyə, məsələn, deyək ki, gündə bir cüz oxumaq. Üzr istəyirəm, bir dəfə xətm eləmək Quranı, 30 cüz. Yaxud məsələn üçün 2 günə bir dəfə xətm etmək. Yoxsa bir neçə dəfə xətm etməyə üstünlük verək, yoxsa tədəbbür edək, onu yavaş-yavaş oxuyaq, dinləyək. Sualı verən adam çox gözəl sual verib. Deməli, İmam Abu Davudun rivayət etdiyi səhih hədisdə Peyğəmbər sallallahu aleyhi və səlləm Qur'anı ən azı ayda bir dəfə oxumağı, ən çox 10 dəfə, yəni 3 günə bir dəfə xətm etməyi əmr edir. Demək, Ramazan ayında kim daha çox oxumaq istəyirsə, 3 günə bir dəfə xətm etsin. Ən yaxşısı budur. Rasulullah sallallahu aleyhi ve sellem digər hədisdə İbn Səad rahimehullahın Təbəqat əsərində gətirdiyi səhih hədisdə deyir ki, Qur'anı 3 gündən tez xətm etməzdi. Və başqa bir rivayətdə İmam Əhməd və Tirmizinin rivayət etdiyi hədisdə də Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, 3 gündən tez Qur'anı xətm edən adam onu başa düşməz. Bu rivayətlər, belə rivayətlər çoxdur və belə rivayətləri bir yerə cəm etdikdə aydın olur ki, 3 gün ərzində bir dəfə xətm etmək əfzəldir. Lakin kim bunu bacarmırsa, yəni yavaş-yavaş oxuyursa, yaxud təzə öyrənib oxumağı, onlara məsləhətdir ki, bacardığı qədər oxusun, ən azı bir dəfə Qur'anı xətm etsin. 21-ci sual, qeybət orucu pozurmu? Cavab, qeybət orucu pozmur. Eləcə də yalan danışmaq, söyüş söymək və s. orucu pozmur. Lakin orucun savabını azaldır. İmam Buxari rahimehullahın rivayət etdiyi səhih hədisdə Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, kim oruclu ikən pis söz danışsa, yəni qeybət etsə, söyüş söysə, yalan danışsa, onun bunun haqqına girsə və s. Allahın onun yemək içməkdən imtina etməsinə, ac qalmasına, susuz qalmasına ehtiyacı yoxdur. Yəni, orucun mənası odur ki, sən pis əməllərdən uzaq durasan. 22-ci sual, oruc vaxtı cüməyə xəstəlik səbəbindən gedə bilmirəm. Orucu açıb cüməyə gedimmi, yoxsa orucu davam edimmi? Hansı daha əfzəldir? Bu sual biraz anlaşılmaz oldu. Lakin cavabını verəcəyik. Deməli, Ramazan orucudursa, orucu davam etməlisiniz. Orucu tutmaq vacibdir. Xəstəliyiniz əgər şiddətlidirsə, orucu tutmağa imkan vermirsə, o halda onu pozub, sonraki aylarda o orucun qəzasını tutursunuz. Və bunun cüməyə gedib getməməyə heç bir aidiyyəti yoxdur. Allah Subhanahu taala Bəqərə surəsinin 184-cü ayəsində deyir ki, فَمَنْ كَانَ مِنْكُمْ مَرِيدًا أَوْ عَلَى سَفَرٍ فَعِدَّةٌ مِنْ أَيَّامٍ أُخَرَ. Sizlərdən səfərdə olan və yaxud xəstə olan əgər oruc tuta bilmirsə, Ramazan ayından sonraki aylarda onun qəzasını tutsun. Demək, bunun cüməyə aidiyyəti yoxdur. Lakin xəstəlik əgər ağırdırsa, o zaman heç cüməyə də getmək məsləhət deyil.
Əgər yüngül xəstəlikdirsə, o zaman cüməyə getmək vacibdir. Orucu da davam etmək, yəni orucu tuta bilirsə, tutmaq vacibdir, davam etmək vacibdir. Qeyd edək ki, hər iki ibadətdir. Yəni, hər ikisi oruc da, cümə də ibadətdir və bunları yerinə yetirmək vacibdir. 23-cü sual. Mən böyük əməliyyat keçirmişəm, yalnız bir böyrəyim var. Əslində oruc tuturam, amma arada özümü pis hiss edirəm. Orucumu açsam, mənim qəza orucum neçə gün olacaq? Yoxsa tutmasam, hər gün kiməsə iftar və ya pul verməliyəm? Deməli, cavabı belədir sualın. Orucu tuta bilirsinizsə tutun. Yəni, nə qədər bizim tanıdığımız bir böyrəyi olan insanlar var ki, orucunu tutur, özündə yaxşı hiss edir. Lakin görsəniz ki, özünüzü pis hiss edirsiniz, tuta bilmirsiniz, bəli, poza bilərsiniz, qəzasını da Ramazandan sonraki aylarda günə gün tutacaqsınız. Bayaq dediyimiz Bəqərə surəsindəki ayəyə əsasən. Yox, əgər xəstəliyiniz xronikidirsə, istər böyrəkdən dolayı, istər başqa bir xəstəlik, xroniki, yəni ki, sağalmır, ömrü boyu bu sizdə davam edəcək. O zaman artıq orucun qəzasını tutmaq sizə vacib deyil. Bunun yerinə kəffarə ödəyirsiniz. Kəffarə nə deməkdir? Yəni, hər günə, tutmadığınız günün yerinə bir kasıbı yedirdirsiniz. Yedirtmək də nə deməkdir? Ya yemək verə bilərsiniz ona, ya da ərzaq alıb verə bilərsiniz ki, özü yeməyi hazırlayıb yesin. Hər bir halda pul vermək qadağandır. Əgər pul versəniz və o pulla gedib özünə məsələn libas, ayaqqabı, dərman və s. alsa, o kəffarə sayılmayacaq. 24-cü sualda deyilir ki, oruç tutulan zaman ağızdakı tüpürcəyi udmaq orucu pozurmu? Cavab, xeyr, pozmur. Tüpürcəyi udmaq pozmur. Lakin daxildən gətirdiyiniz və yaxud özü gələn bəlğəmi tüpürmək vacibdir. Onu udmaq olmaz. Bilməyərəkdən udsanız oruç pozulmur. Lakin bilərəkdən onu udmayın. 25-ci sual. Oruca başlayarkən qüsül alınmalıdırmı? Cavab qısa və konkret xeyr. Buna dair nə Quranda, nə də hədisdə heç bir dəlil bilmirəm. 26. Hamiləlik dövründən qalmış orucların qəza olduğunu bu Ramazanda öyrənmişəm. Yəni, bir neçə ilin orucu boynunda qalıb, bunun kəffarəsini ödəmək olarmı? Bəzi alimlər deyir ki, bunun kəffarəsi həmin orucları günə-gün qəzasını tutmaqdır. Lakin biz bilirik ki, bu qadın üçün çox ağır olur və digər alimlərin fətvaları var ki, kəffarə ödəməklə kifayətlənmək. Yəni, günə-gün kasıbı yedirtmək. Bu da bayaq dediyim o Bəqərə surəsində 184-cü ayədə öz əksini tapıb. 27-ci sual. Quran oxuyarkən xətmi tamamlanmamış, yəni əvvəlki ayədə Quranı oxuyur, amma hələ xətm etməyib. Ramazan ayı başlayarsa, Ramazanda Quranın xətminə əvvəldən başlamaq lazımdır, yoxsa qaldığımız yerdən davam edək? Cavabı belədir ki, hər ikisini edə bilərsiniz. Hər ikisini etmək icazəlidir. Əsas odur ki, Ramazan ayında Quranı bir dəfə xətm etmiş olasınız. Yəni, məsələn, yarısında Ramazan ayı başlayıb, tutaq ki, o yarıdan başlayırsınız, həmin yarıya qədər gəlib çatırsınız, bu bir xətm sayılır. Və Quranı ən azı ayda bir dəfə oxumağa dəlil də bayaq dediyim Əbu Davud Rahiməhullahın rəvayət etdiyi hədisdir. 28-ci sual. 3 il əvvəl hamilə olarkən və daha sonra süd verərkən orucumu qəza etmişəm. Təxminən 2-3 ilin qəzası var, təxminən. Bu vaxtda qədər oruclarımı bitirə bilməmişəm. Yəni, bu da onu göstərir ki, o qadın üçün ağırdır bu. Ancaq Ramazan oruclarını tutmuşam. Bu nə dərəcədə düzgün və ya səhv etmişəm? Deməli, burada heç bir səhv yoxdur, əziz bacım. Ramazan oruclarını tutmaqla kifayətlənməyiniz düzdür. O birinə də gücünüz çatmır. Yeganə burada olan səhv nədədir? Vaxtında soruşsanız məsələn, cavab ala bilərsiniz ki, o oruç tutmaq ağır olan günlərin əvəzinə
kəffarə verməklə kifayətlənə bilərsiniz. Yəni, indi də gec deyil, neçə ilin orucu boynunuzda qalıbsa, deyək ki, məsələn, 3 il, 90 gün. 90 kasıba yemək verməklə kəffarəni ödəmiş olacaqsınız. 29-cu sual, təravih namazını 2 rükət qılmaq olarmı? Əlbəttə olar. 2 rükət də olar, 4 rükət də olar, 6 rükət də olar. İstədiyiniz qədər qala bilərsiniz. Lakin yenə xatırladıram, Peyğəmbər sallallahu aleyhi və səlləm 11 rükət qılıb. Yəni, istədiyiniz qədər təravihi qılın, axırda da 1 rükət vitr namazını qılın. Sünnəyə uyğun olsun. 30-cu sual, Ramazan ayının orucuna niyyət etməzdən əvvəl qüsüllü olmalıyıqmı? Niyyət edərkən bir dəfə ayın əvvəlində mi edilir, yoxsa hər gün niyyət edilməlidir? Demək, sualın cavabı belədir. Ramazan ayına başlamaq üçün qüsl etmək lazım deyil. Heç sünnədə belə bir şey yoxdur. Yəni, belə bir dəlil yoxdur. Niyyət gəlincə, Ramazanın əvvəlində niyyət etsəniz ki, Ramazanın axırına qədər oruç tutacam, bu kifayətdir. Hər gecə niyyəti təzələməyə ehtiyac yoxdur. İstisna hal ancaq hansı haldır? Adam səfərə çıxıb, səfər ağır olub, bir neçə gün oruç tutmayıb, sonra Ramazan orucunu başlayır tutmağa, onda yenidən niyyət edir. Və yaxud xəstələnib, o xəstə olduğu günlər ərzində, istər kişi, istər qadın, o orucu tutmayıb, buraxıb, sonra yenidən orucu başlayıb, Ramazan orucunu davam etmək istəyir, onda yenidən niyyət edir. Bu istisna haldır. Və nəhayət, bugün verəcəyimiz sonuncu cavab suallarla bağlı 31-ci sual. Sonra davam edəcəyik inşallah. Yerdə qalan suallara da cavab verəcəyik. Deməli, sual verir bir bazı ki, bir qadın ana olduğu dönəmdə oruç tuta bilməyib. Qəzası qalıb. Həmin qəzanın kəffarəsi pul ilə ödəməyə imkanı yoxdur. Və səhhəti o orucların qəzasını tutmağa da imkan vermir. Taqətsizdir. Bu halda o nə etməlidir? Yəni, diqqət edin, Ramazan ayını oruç tuta bilməyib, hamilə olduğu üçün. Ondan sonra da oruç tutmağa taqət yoxdur və kəffarə verməyə pulu imkanı yoxdur. Buna nə etməlidir? Bunun cavabı, imkanlı müsəlmanlar ona yardım etməlidir ki, o kəffarəni ödəsin. Günə gün 30 gün tutmayıbsa, 30 kasıbı yedirtməklə kifayətlənsin. Buna dəlil Əbu Davud rahiməhullahın rəvayət etdiyi hədisdir. Sahabə gəlir, deyir, ya Rasulullah, mən orucumu pozmuşam. Yenə üzr istəyirəm ifadəmə görə, qadınımla yaxınlıq etdiyimə görə sahabə bunu deyir. Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, 60 gün dalbadal oruç tutmalısan. Yəni, bu günah elədiyinə görə tövbə eləməlidir. O günün qəzasını tutmalıdır. Üstəlik də kəffarə olaraq 60 gün dalbadal oruç tutmalıdır. O səhabə deyir ki, ya Rasulullah, 60 gün mən oruç tutmağa taqətim yoxdur. Yəni, bunu eləyə bilməyəcəm. Deyir ki, onda 60 kasıbı yedirdi. Deyir, buna da imkanım yoxdur. Həmin vaxt Peyğəmbər sallallahu aleyhi ve sellemin yanında bir sahabə olur, zəngin sahabə. Böyük bir zəmbil xurmanı verir ona, bir zəmbil xurma. Deyir, al, kəffarəni ödə. Rasulullah sallallahu aleyhi ve sellem də buna etirazını eləmir. Deyir ki, götür, apar, kəffarəni ödə. Bu dəlildir ki, zəngin müsəlmanlar həmin o imkanı olmayan, boynunda kəffarəsi qalan müsəlmanlara yardım etsin ki, onlar kəffarəni ödəyə bilsinlər. Bu qədər bu günlük yetər. Yenə əvvəldə dua etdiyim kimi sonda da hamımızın adından eyni duanı edərək Allaha yalvarıb deyirəm. Allahümmə enfa'nə bimə alləmtənə və allimnə mə yənfa'unə və zidnə ilmə. Allahım, bizə öyrətdiklərini bizim üçün faydalı et. Bizə faydalı elm öyrət və bizim elmimizi ayartdır. Subhanəkallahumma və bihəmdik. Əşhədu ən la iləhə illə ənt. Əstəğfiruka və atubu ileyk.